Salam, bugün qabardıqca qabaran, ən ideal, ən sevdiyim piroşki reseplərindən birini sizinlə bölüşürəm. Yoğurma qabına ilıq süd, maya və şəkər tozu əlavə edib qarışdıraq. Ardıca bitki yağı, qatıq və bu xəmrin əsas ingredienti çay sodası əlavə edib bir də qarışdıraq. Onu əriyərəyə əlavə edib yumşaq xəmir yoğuraq, üzərini örtüb mayalandıraq. Qızardılmış piroşkiya, kartoflu içli, çılıq yaraşır. Kartofları qub-qub doğrayıb qazana əlavə edək. Üzərini suyla örtüb tam bişirək. Soğanı xırda doğrayıb bitki və kərəyağlı qarışımında yumşalıb rəngində içənə dək qızardaq. Sarı kök əlavə etməyi də unutmayaq. Bişmiş kartofları əzib üzərinə soğan çanı, duz, istiot və sarı kök əlavə edib qarışdıraq. Mayalanmış xəmiri 16 bərabər hissəyə bölüb kündəliyək. Üzərlərini örtüb ilk hazırladığımız kündədən başlayaq. Əlimizlə yayıb bir çay qaşığı yarım içlikdən əlavə edib gördüyünüz formada bükək. Bol duru yağın içərisində vamotda qızardaq. Piroşkilər qızarana kimi kağız dəsmalı hazırlayaq. Ürəyi bulandırmaması üçün artıq yağını mütləq şəkildə çəkək. Bəh, bəh, görün necə qabarıblar, necə qızarıblar. Hələ xırçıltısına baxın. İçərisi bol içliydi. Xəmri nazik, ideal alandı. Mütləq hazırlayın.